Salam aleyküm əziz müştərilər. Deməli, bugünkü məhsulumuzu sizə təqdim edirəm. 1,20 1 metr 20 sm olan profilin üzərinə TMT LED şirkətinin MIDI 4 ürün məhsulunu, ürününü yığmışıq. Və deyəm, profilin içinə 13 ədəd bu bizim işıqdan yığılıb. Deməli, 13 ədəd işıq 26 watt olur və 26 watt işıqda biz lüksometrlə ölçəndə üstündən 8000-dən biraz artıq lüks alırıq. Bu o deməkdir ki, bu üründən deyək ki, bir 3 metrlik bir geniş bir otağa 2 dənə qoysaq, 3 metr hündürlüyü və 3 metr uzunluğu olan bir otaqda 2 dənə qoysaq, tam şəffaf işıqlanma ala bilirik. Buyurun, məhsulumuzdan stop bas. Orasını kəsərsin. Və onu da demək istəyirəm ki, bunun hal-hazırda bu ürünün içinə biz öz TMT-nin öz istehsal elədiyi driverdən əlavə bir emergency kit driveri də qoymuşuq. Yəni qəza işığı adaptörü qoymuşuq. Misal üçün bu 200 normalda 220 gəlir və bu normal yanır. 220 gedəndən sonra budur biz söndürürük. Bu keçir avtomatik özü keçir qəza işığına. Ən azından yəni bir deyək ki, bir qarajın içində qaranlıq yaranmır. Bu hər 3 dənədən 5 dənədən bir qoyanda bunların yüngülvari işıq yanmaq yanır. Və 2 saat bu özü izalətka saxlayır. 2 saat ərzində normal belə ölmədən işıq qalır. Səzdən tok gələndən sonra 220 qayıdandan sonra bu qayıdır öz avtomatik qayıdır öz köhnə yerinə. Buyurun, məhsulumuzdan yararlana bilərsiniz. Stokumuzda var. Mövcuddur, nə qədər lazımdır təşkil eləyə bilirik.